Naxçıvan Dövlət Universitetində Fizika və Astronomiyanın Müasir Problemləri mövzusunda onlayn Respublika konfransı keçirilib. Onlayn konfransda universitetin rektoru Elbros Sayev qeyd edib ki, elmin inkişafı strategiyasının işlənilməsi istiqamətində müasir fizikanın və ona bağlı olan elmlərin tətbiqi sahələrlə əlaqəsinin aydınlaşdırılması və bu əlaqələri müəyyənləşdirilməsi yollarının axtarılması zərurəti gündəmdədir. Rektor elmin müxtəlif sahələrinin kəsişməsində aparılan tədqiqatların səmərəliliyinin artmasına öz töhfəsini verəcək bu cür vebinarların əhəmiyyətini önə çəkib. Qeyd edilib ki, ali təhsil ocağında bakalavr üzrə fizika və fizika müəllimliyi magistratura üzrə fizika fənninin tədrisi metodikası və metodologiyası, yarımkeçiricilər fizikası doktorantura üzrə isə nəzəri fizika, yarımkeçiricilər fizikası və bərk cisimlər fizikası ixtisasları üzrə kadr hazırlığı həyata keçirilir. Elbrus Isaev bu ixtisaslar üzrə təhsil alan tələbələrin müvafiq laboratoriyalarda keçdikləri təcrübi dərslərin əhəmiyyətindən danışıb və konfransın işinə uğurlar arzulayıb. Aerokosmik üsulların ətraf mühitin və zəlzələlərin öyrənilməsində istifadə edilməsi mövzusunda çıxış edən Azərbaycan milli Azərbaycan Akademiyası Geologiya və Geofizika İnstitutu Texnika üzrə elmlər doktoru professor Fuad Hacızadə uzaqdan ayırıcı kosmik həmçinin hava üsulları və kosmik metodlar barəsində məlumat verib. Azərbaycan Milli Elmlər Akademiyası Nəsirəddin Tusi adına Şamaxı Astrofizika Rəsədxanasının icraçı direktoru professor Nəriman İsmayilov qeyd edib ki, Şamaxı Astrofizika Rəsədxanasının elmi fəaliyyətində ulduzlarda baş verən fiziki dəyişikliklərin kompleks tədqiqi əsas yer tutur. Bu sahədə əsas tədqiqatlar ulduz atmosferlərində və qalaktikalarda baş verən qeyri-stasionar proseslərin öyrənilməsinə yönəlib. Bildirilib ki, tədqiqatlar əsasən rəsədxanadakı ulduz teleskoplarından alınmış müşahidə materialları əsasında aparılır. Onlayn konfransda Naxtəvan Dövlət Universitetin dorsenti, fizika üzrə fəlsəfə doktoru Xanəli Həsənov daşıyıcı raketlərin hərəkətinin spesifik xüsusiyyətlərini təhlil edib. Asteroid-komet təhlükəsi problemi mövzusunda çıxışında Əmeyan Ağçivan bölməsi fizika üzrə fəlsəfə doktoru, dorsent Qulu Həziyev yerin kosmik cisimlərlə, kometlər, asteroidlər və meteoroidlərlə toqquşması təhlükəsi ilə bağlı anlayışın 1980-ci ildə irəli sürüldüyünü diqqətə çatdırıb. Bildirilib ki, hazırda astronomlar belə asteroidləri müntəzəm sürətdə müşahidə edirlər. Maraqla planlı nəmərzələrin sonunda vebinar iştirakçıları tərəfindən mövzu ilə bağlı suallar cavablandırılıb. Daha sonra konfransın Fizikanın aktual problemləri və Astronomiyanın müasir problemləri mövzularında davam edən 2 bölmə iclasında Bakı Dövlət Universiteti, Azərbaycan Milli Elmlər Akademiyası Geologiya və Geofizika İnstitutu, Azərbaycan Milli Elmlər Akademiyası Naxçıvan bölməsi Təbii Ehtiyatlar İnstitutu, Azərbaycan Milli Elmlər Akademiyası Nəsrəddin Tusi adına Şamaxı Astrofizika Rəsədxanası, Azərbaycan Milli Elmlər Akademiyası Fizika İnstitutu, Azərbaycan Dövlət İqtisad Universiteti, Gəncə Dövlət Universiteti, Azərbaycan Milli Elmləri Akademiyası Naxtəvan bölməsi, Batabad Astrofizika Rəsədxanasının əməkdaşları elmi mövzulardan çıxış ediblər. Səadat Əliyeva, Ramilin adqızı, Akşin Məhərrəmov xəbərlər.